Salam, hörmət tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın Smaylovdur. Əvvəlcə anonslar. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva Zəngilan Beynəlxalq Havalimanında aparılan tikinti işləri ilə tanış oldu. Şəhərin baş planı təqdim edildi. Bakıda Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalının ikinci günü. Tədbirdən canlı bağlantı İTV Xəbərdə. Rusiya hərbçiləri Xarkov şəhərini atəşə tutub. Ölən və yaralananlar var. Pensilvaniya ştatında 17 vaqondan ibarət qatar relsdən çıxaraq körpüdən aşdı. İndi isə daha ətraflı. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, Füzuli, Cəbrayıl və Zəngilan rayonlarına səfər ediblər. Dövlət başçı və birinci xanım bir sıra infrastruktur obyektlərinin təməl qoyma mərasimlərində iştirak edib, tikinti işlərinin gedişi ilə tanış olublar. Səfər çərçivəsində Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan rayonunda intensiv meyvə bağı ilə tanış olublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva səfər çərçivəsində Horadiz Cəbrayıl Zəngilan Ağbənd avtomobil yolu Zəngəzur dəhlizinin tikintisi ilə tanış olublar. Başlanğıcının Füzuli rayonunun Əhmədbəyli kəndindən götürən bu yol birinci texniki dərəcəyə uyğun inşa edilir. Yolun ilk 77 kilometrli hissəsi 6, qalan 46,6 kilometrli hissəsi isə 4 hərəkət zolaqlı olacaq. Yol boyunca 3 avtomobil tuneli inşa edilir. Dövlət başçısı və birinci xanım Horadiz Ağbənd dəmir yolu xəttinin Cəbrayıl rayonu ərazisində Sultanlı stansiyasının təməl qoyma mərasimində iştirak ediblər. Təşxətli dəmir yolunun uzunluğu 110,4 kilometrdir. Layihəyə əsasən yol boyunca 9 stansiyanın, 3 tunelin, 41 körpünün, 7 yol ötürücünün, 300-ə yaxın süni mühəndis qurğusunun, rabitə və işarə vermə sisteminin, elektrik təsərrüfatının tikintisi planlaşdırılır. Yol boyunca 85 kilometr ərazi minalardan təmizlənib və proses davam etdirilir. Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin 330-110 kilovoltluq Cəbrayıl Enerji Qovşağının da təməl qoyma mərasimi olub. Cəbrayıl Naxçıvan ağrı yarımstansiyalarına, oradan isə Türkiyə enerji sistemi vasitəsilə Avropa enerji bazarlarına əlavə və daha əlverişli çıxış əldə etmək. Uzun illərdən sonra Naxçıvan Muxtar Respublikasını Azərbaycanın ümumi enerji sisteminə qoşmaq, Xudafərin və Qız Qalası su elektrik stansiyalarının, o cümlədən BP Cəbrayıl Günəş elektrik stansiyasının enerji sistemə inteqrasiyasını həyata keçirmək üçün 330 kilovoltluq Cəbrayıl yarımstansiyasının tikilməsi olduqca əhəmiyyətli hadisədir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan rayonuna da səfər ediblər. Dövlət başçısı və birinci xanım Zəngilan Beynəlxalq Hava Limanında aparılan tikinti işlərinin gedişi ilə tanış olublar. Bildirilib ki, peronda torpaq işləri tamamlanıb, uçuş emmə zolağında asfalt beton işləri davam edir. Zolağın uzunluğu 3000 metr, eni isə 60 metr olacaq. Bu hava limanı bütün növ təyyarələri, o cümlədən ağır yük təyyarələrini qəbul edəcək. Avqustun sonunda terminal binasında işlərin başa çatdırılması nəzərdə tutulur. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Paşa Holding MMC-nin dəstəyi ilə Heydər Əliyev fondu tərəfindən inşa olunan Zəngilan məscidində tikinti işlərinin gedişi ilə tanış olublar. Qeyd edək ki, Zəngilan rayonunda da tarixi, dini, mədəniyyət abidələrimiz erməni vandalizminə məruz qalıb, təhqir edilib. İşğal dövründə Zəngilan şəhərindəki məsciddən də tövlə kimi istifadə olunub. 30 ilə yaxın işğal dövründə dağıdılan, təhqir olunan dini abidələrimizin, məscidlərimizin yenidən həyata qaytarılması prosesində Heydər Əliyev fondu müstəsna xidmət göstərir. Sonra dövlət başçısı və birinci xanım İşğal və Zəfər muzeyləri kompleksinin təməl qoyma mərasimində iştirak ediblər. Zəngilan İşğal və Zəfər muzeyləri kompleksi, İşğal muzeyi, Zəfər muzeyi və dağıntıları əks etdirən memorial parkdan ibarət olacaq. Daha sonra Prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyevaya Zəngilan şəhərinin baş planı təqdim olunub.
Məlumat verilib ki, Baş Plan Komitənin sifarişi əsasında bu sahədə böyük təcrübəyə malik nüfuzlu Beynəlxalq Şəhər Salma Qrupu, İsveçrənin Sub Partners şirkəti tərəfindən yerli mütəxəssislərin iştirakı ilə hazırlanıb. Layihə əsasən Zəngilan şəhəri beynəlxalq əhəmiyyətli Zəngəzur nəqliyyat dəhlizi ilə sıx əlaqələri olan strateji əhəmiyyətli yaşayış məntəqəsi kimi inkişaf etdiriləcək. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Oxçuçayın mənzərəsini seyr ediblər. Bakı Möhtəşəm Texnologiya Festivalına ev sahibliyi edir. Ötən gündən start götürən tədbir bugün də davam edir. Festivalın ikinci günü haqqında əməkdaşımız Xanlar Mehdiyev danışacaq. Salam xanlar, bugünkü proqramda nələr olacaq? Dünənki möhtəşəm açılışdan sonra festivala maraq necədir? Buyurun, eşidirik. Salam Aydın, hər birini salamıram. İlk olaraq istəyərdim elə diqqəti yetirək göyə. Ay ulduza baxın. Yəni, təsəvvür edin ki, görün necə bir möhtəşəm mənzərədir. Avia show davam edir və dünənki ümumiyyətlə reportajlardan sonra, canlı bağlantılardan sonra vətəndaşlar bu möhtəşəm şovunu gördü və hər kəs demək olar ki, buradadır, səhər saatlarından. Amma burada ümumiyyətlə hər bir kəsin əziyyəti var və təbii ki, əziyyət ən böyük əziyyətlə çəkən könüllərdir. Sırf Texnofest ilə Regional İnkişaf İctimai Birliyinin könüllərinin əməkdaşı. Möhtəşəm. Sırf bu könüllərin əməkdaşlığı var. Gələn qonaqlar onlar qarşılayırlar, yönləndirirlər. Hara lazımdır, nə lazımdır, hansı məlumat lazımdır, hər birini göstərirlər. Elə istəyərdim, onların özləri danışsın. 270 könüllü burada əziyyət çəkir. Onların əziyyəti danılmazdır. Hər vaxtınız xeyir. Adınız, soyadınız? Səmə Əliyeva. Ümumiyyətlə, nə iş görürsünüz? Biz artıq bir aydan çoxdur ki, biz bu işlə məşğuluq. Yəni, burada bir RIP könüllüsü olaraq iştirak etmək həqiqətən bizim üçün çox vacibdir və çox sevindirici haldır. Özümlə qürur duyuram, öz qrupumla, komandamla. Yeri gəldiyinizdə biz burada nə iş görürük? Biz burada elə ilk biz girdikdə Texnofest ərazisinə, bizi hər kəs elə RIP könüllüləri qarşılayır. Biz burada simulatorlardan istifadəçi üçün insanları qarşılayırıq, onlara kömək edirik. Hətta burada yarışmalar keçirilir, orada da bizim RIP könüllərimiz yarışmalçılara nə ehtiyacları var, istiqamətləndirmək kimi kömək edirik. Və burada bir çox iş var ki, biz bunları yerinə yetirməyə çalışırıq. Yorulmayasın. İnsanlar çox gələndə, axşam saatlarında. Ümumiyyətlə, yorulursunuz. Əslində, bizim iş saatlarımız 6-ya qədərdir. Həmin vaxta düşmür. Bəli, həmin vaxta düşmür. Yəni, 6-dan 8-ədir konsert vaxtı. Biz, yəni, istəyən könüllülər 8-ə qədər qalır, konsert bitənə qədər qalır. Amma əsasən, 6-ya qədərdir. Ümumiyyətlə, nə iş görürsünüz burada gələndə? Hansı çətinliklə üzləşirsiniz? Hansı çətinliklə? Məsəl üçün, hava çox isti olur. Bu biraz yorucu haldır. Amma belə çox yorulmuruq. Amma Texnofestə görə dəyər. Bəli, dəyər. Əlbəttə dəyər. Amma yəni burada insanlara kömək edə bilmək, onlara hansısa bir köməyimizin dəyməsi, Texnofestdə özümüzün iştirakı, yəni bir könüllü kimi bizim üçün çox xoşdur. Təşəkkür edirəm. Uğurlar arzulayırıq. Və dünən də möhtəşəm gün keçdi və həmin gündən bizim reportajımız var. Sözü çox uzatmadan istəyərdim elə həmin reportajı sizə təqdim edək. 2-1-1 Çoxdandır gözlənilən Texnofest Azərbaycan start götürdü. Əvvəlcə Azərbaycanın və Türkiyənin rəsmi şəxsləri festivaldakı stendlərlə, Azərbaycanın istehsal etdiyi məhsullarla tanış oldular. Bu çərçivədə dövlət qurumlarının stendləri xüsusi maraq doğurub. Əsas məqsəd odur ki, bu fikirlərlə çıxış edən gənclər, xüsusən məktəb yaşlarında və tələbə olan startapçılar, onlar öz startapını nümayiş elətdirə bilsinlər. Öz startapını potensial investorlara cəlb eləsinlər. Pavilyonlarda həmçinin Energetika Nazirliyinin bərpa olunan enerji mənbələri Dövlət Agentliyinin stendi də diqqət çəkir. Bugün burada Yaşıl Texnologiyalar adlanan stendi ilə çıxış edirik. Stendin əsas məqsədi elə festivalın məqsədinə uyğun olaraq bu sahədə əhalinin stendi ziyarət edəcək iştirakçıları maarifləndirməsindən ibarətdir. Festivalda həmçinin solo türk qırıcılarının və helikopterlərinin təqdimatında hava şousu nümayiş etdirildi. Bayraktar TB2 pilotsuz uçuş aparatı havaya qaldırıldı.
Havada dövrə vuranlar arasında Azərbaycan şahinləri də olub. Təqribən 2 il öncə Azərbaycan Hərbi Hava Qüvvələri işğal altında olan torpaqlarda hərbi əməliyyatlar nəticəsində düşmənə ağır zərbələr endirirdilər. Bugün həmin pilotlarımız qardaş ölkənin pilotları ilə birlikdə Bakı səmasında çox möhtəşəm bir şou nümayiş etdirirlər. Birinci hissədə olduğu kimi günün ikinci yarısında da müxtəlif şoular, o cümlədən əyləncəli proqramlar da həyata keçirildi. Odur ki, möhtəşəm festivalı qaçırmamaq lazımdır. Davam edirik. Rusiya-Ukrayna müharibəsi gərgin olaraq qalır. Rusiya ordusu Ukraynanın yaşayış məntəqələrini atəşə tutur. Ukrayna prezidentinin aparat rəhbərinin müşaviri Aleksey Aristoviç hazır ki, vəziyyəti Ukrayna ordusu üçün dəhşətli adlandırıb. Rusiyanın xarici işlər naziri Sergey Lavrov isə Ukraynaya Rusiyanı vura biləcək silahlar verməmək barədə qəribə xəbərdarlıq edib. Ukraynanın şərqində döyüşlər davam edir. Rusiya ordusunun Severodonetsk yaxınlığındakı qoşunları irəliləyir. Bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahı məlumat verib. Bundan başqa Rusiya qüvvələri Donetskdə daha bir yaşayış məntəqəsi üzərində nəzarəti ələ keçirib. Məlumata əsasən Luqansk vilayətinin yalnız 5% Ukraynanın nəzarətindədir. Ötən gecə Xarkovda da sakit keçməyib. Rusiya hərbiçilərinin Xarkov şəhərini atəşə tutması nəticəsində 9 nəfər həyatını itirib, 19 nəfər isə yaralanıb. Yaralılar yaxınlıqdakı metro stansiyasına aparılıb. Ölənlər arasında 5 aylıq uşaq da var. Bu barədə Ukrayna prezidenti Volodymyr Zelenski məlumat verib. Zelenski həmçinin Avropa İttifaqını tənqid edib. Tisk na Rusiyu, це буквально питання збереження життів. Rusiyaya təzyiq insanların həyatını xilas etmək deməkdir. Rusiyanı dırnaqarası sakitləşdirmək üçün müxtəlif təkliflər isə sadəcə Ukraynalıların öldürülməsinə səbəb olmaqdır. Avropa İttifaqı 6-cı sanksiyalar paketini tətbiq etmək üçün daha neçə həftə gözləyəcək. Öz növbəsində Rusiyanın xarici işlər naziri Sergey Lavrov bildirib ki, Kiyev martın 8-də Donbasda hücuma keçməyi və bu əraziləri ələ keçirməyi planlaşdırırdı. Rusiyanın Ukraynadakı xüsusi əməliyyatı zamanı aşkarlanan məlumatlar əsasında Moskva bu zərbənin qarşısını aldı. 8 marta planировался так называемый план Б. Onların B planı martın 8-nə planlaşdırılmışdı. Biz boş dayana bilməzdik. Xüsusi hərbi əməliyyat zamanı Ukrayna ordusunun mövqələrində tapdığımız sübutlar onu deməyə əsas verir ki, biz buna gücümüzlə nail olduq. Yeri gəlmişkən, Qərbin Ukraynaya yardımları davam edir. Amerika Birləşmiş Ştatları gələn həftə Ukraynaya yeni hərbi yardım paketini elan etməyə planlaşdırır. Yardım paketinə çoxlu raket sistemləri daxil ola bilər. Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında 17 vaqondan ibarət qatar relsdən çıxaraq körpüdən aşıb. Hadisə nəticəsində bir neçə nəfər xəstəxanaya yerləşdirilib. İlkin məlumata görə ölən yoxdur. Və sonda Dövlət Pedagoji Universitetinin Şamaxı filialının 30 illik yubileyi keçirilib. Tədbir çərçivəsində həmçinin Mirzə Ələkbər Sabir Tarixi Yaddaş və Müasirlik Elmi Konferansı keçirilib. Tədbirdə Pedagoji Universitetin milli düşüncənin inkişafına, elmi-pedagoji kadrların hazırlığına əvəzsiz töhfələrindən danışılıb. Qeyd olunub ki, son 100 ildə 160 mindən çox yüksək ixtisaslı kadr hazırlığı. Universitet müasir baxışlı müəllimlərin yetişdirilməsinə xidmət edib. İlk dəfə fəaliyyətə başladığı illərdə cəmi 4 müəllim, digər saat hesabı qaydada kənardan dəvət olunmuş müəllimlər var idisə, bugün filialın 3 kafedrada 36 nəfər professor müəllim heyəti, 600-ə yaxın isə tələbələri fəaliyyət göstərir. Filiala daxil olan tələbələrin əksəriyyəti Dağlıq Şirvan bölgəsindən olduğunu nəzərə alsaq, doğrudan da bugün filialların bölgələrdə nə qədər əhəmiyyətli bir rol oynadığını görmüş olarıq. Bu baxımdan regionlarda təhsilin ali və orta ixtisas məktəblərinin yaranması və inkişaf etdirilməsi təqdirə layiqdir. Bu çox gözəl bir tədbirdir. Mən alqışlayıram ki, regionlarda təhsil müəssisələrinə dövlətin diqqəti qayğısı artır günü-gündən. Sırada isə ETV İdman var. Fərid artıq studiyadadır. Salam Fərdə. Salam Aydın. Buyurun, sıra sizdə. Təşəkkür edirəm.